Hər birinizə salamlar, bugün eBay'də Q4 dönemində çox satılan məhsulları tapacağıq. Təbii ki, bunun üçün de Zika Analytics'dan istifadə edəcəyik və videonun sonunda izleyenlere kiçik bir hədiyəm olacaq. Elə isə siz kanala abunə olmağı unutmayın, biz sizə vaxt itirmədən başlayaq. Beləcə vaxt itirmədən Zika Analytics'a daxil olaq, burada Product Research hissəsinə gələk və axtarış sözü yerinə Halloween yazıram. Çünki Q4 dönəmində ən çox önə çıxan bayramlardan biri Halloween'dir. Halloween yazdıqdan sonra aşağıdakı filterlər hissəsinə gələcəm. Burada bəzi dəyişikliklər etmək lazımdır. Məsələn, location hissəsi United States olmalıdır, fixed price olmalıdır, yeni məhsullar olmalıdır, yəni istifadə olunmuş olmamalıdır və ebay.com'da olmalıdır. Siz əgər başqa yerlərdə satış edirsinizsə, onları seçə bilərsiniz. Və sale date range olaraq da son 30 günü seçəcəyik, yəni son 30 gündə çox satılan məhsulları. Burada son 7 gündə seçə bilərik və yaxud son 14 gündə seçə bilərik. Elə isə axtarışa başlayaq. Önümüzə 100 dənə çox satılan məhsul çıxdı və indi baxaq görək bu məhsullar hansılardır. Birinci sırada belə bir məhsul var, son 14 gündə 20 ədəd satılıb və daxil olaq görək bu məhsul nə məhsuldur. T-shirt-ün üstündə də çoxlu şəkillər var, məsələn qorxulu belə şəkillər var. 48 dənə satılıb cəmi və artıq son 14 gün ərzində 20 ədəd satılıb, totalda 90 dənə satılıb digər günlərdə nəzər alsaq və bu məhsulu satan mağazaya daxil olaq. Burada həmin mağazanın satdığı məhsulları görmək olur. Baxın, elə ən çox satdığı şeylər bu tərzdə ölçülərdə olan t-shirtlərdir. Demək olar ancaq t-shirt satır bu mağaza. Burada yuxarıda total sold sözünə gəlib bu məhsulları sıralaya bilərik. Yəni bu mağaza daxilində göründüyü kimi ən çox satılan məhsul 426 ədəddən bu məhsuldur. Üstündə belə bir grafiti olan məhsuldur və bundan 426 ədəd satılıb. Qayıdırıq geriyə, burada başqa fərqli şeylərə baxa bilərik. Məsələn, belə bir məhsul var. Bu pumpkin bilindiyi kimi Halloween'ın öz simvoludur və ona görə də içində hətta işıq da var bu arada. Ona görə də bunlar çox satılır ümumiyyətlə. 44 ədəd satılıb, Amazon'da da var bundan, hətta 8 dolar 99 sentə. Biraz fərqli versiyasında amma satmaq olar yəndə, çünki pumpkin, yəni bu simvol çox satılır. İndi elə bu mağazanda öz içərisinə daxil olaq, görək bu mağaza ümumilikdə nələr satır. Ən çox satdığı məhsul budur. Baxın, LED işıq. Bu məhsuldan 3230 ədəd satır və qiymət də 8 dolar 86 sentdir. Bu məhsul tapmaq üçün fərqli yollar var. Məsələn, əgər bu məhsul axtarırsınızsa, buradan AliExpress-dən, Amazon'dan, Walmart'dan, CJ'dən birbaşa klikləyərək axtara bilərsiniz. Mən axtarmaq üçün vaxt ayırmıram, sadəcə məhsullar tapmaq üçün vaxt ayırıram, axtarıb müxtəlif vasitələrdə, məsələn Amazon'da var, AliExpress-də var, başqa yerlərdə çoxlu bu tərzdə məhsullar var. Bir şey demək istəyirəm ki, əgər bir məhsul çox satılırsa, məcbur deyilsiniz ki, həmin məhsulun eynisini satasınız, sadəcə onun alternativi ola biləcək, ona bənzər məhsulları tapıb satmanız da mümkündür. Məsələn, burada bu işıqlar çox satılırsa və yaxud bu dekorlar çox satılırsa, onun eynisini satmaq məcburiyyətində deyilsiniz. Ona görə də məhsul axtarışı eləyəndə sırf eyni məhsulu axtarmağa vaxt sərf eləməyin. Əgər onun bənzərləri və ona yaxın ola biləcək, alternativ ola biləcək məhsullar varsa, onları da satmağa çalışın. Burada da trend olan eBay məhsullarını görmək mümkündür. Yəni son 7 gündə çoxlu satış əldə edən məhsulları görə bilirik. Bu məhsul son 7 gündə 20 dənə satış əldə edib. Baxa görə hansı məhsuldur. Artıq bitib demək olar məhsul. Gördüyünüz kimi çox satıldığına görə bitirlər eyni sırada və bu da bir imkandır. Məsələn, Amazonda həmin məhsul 18 dollara, burada isə 27 dollar 4 sentə olub və istəsəz elə birbaşa bu məhsulu Amazondan götürüb bu listing burada bitdiyinə görə eyni qiymətə satışa qoya bilərsiniz. Sonra belə bir məhsul var. Amazonda 7 dollar 99 sentə, burada isə 11 dollar 96 sentə və son 7 gündə 13 dənəsi satılıb. Yəni bu deməkdir ki, bu məhsul satılan məhsuldur. Ona görə bu məhsulda yoxlamanız mümkündür. İndi isə qısaca son dönəmdə çox satış edən dropshipperlərə baxaq görək mağazada nələri satırlar. Çünki onların mağazasından da çoxlu məhsullar tapmamız mümkündür. Məsələn, bu mağazanın dropshipper olduğunu buradan bilirik, çünki üstündə dropshipping işarəsi var və aşağı indikdə ən çox satdığı məhsulları görməyimiz mümkündür. Burada 147 ədəd satılıb, birindən 161 ədəd satılıb. Daxil olaq görək necə məhsullardır. Məsələn, belə bir məhsuldur. Bayaqçı məhsulu oxşar məhsuldur bu arada. Bunu da Amazon'dan, AliExpress'dən, Walmart'dan fərqli yerlərdən tapmaq mümkündür. Məsələn, Amazon'da bunun qiyməti 8.99-dur. Burada isə, yəni eBay-də isə 14.52-dir. Siz burada olduğu qiymətə qoymaq məcburiyyətində deyilsiniz. Ondan aşağı qiymətə də və yaxud yuxarı qiymətə də qoya bilərsiniz. Sadəcə çox aşağı qiymətə məhsulu qoymaq ümumilikdə bazarın səviyyəsini aşağı saldığına görə nə siz bir şey qazanmış olursunuz, nə də digərlər bir şey qazanmış olur. Ona görə də buna diqqət edin. Elə burada məhsul axtarmaq üçün birbaşa məsələn Walmart sözünün üstündən vursaq, bunu Walmart-da axtarışa verəcək. Məsələn 8 dollar 95 sentə burada da var. Beləcə Q4 dönəmində satışların yüksəldiyi bir vaxtda Zika Analytics vasitəsilə yaxşı məhsulları araşdırıb, satılan məhsulları tapıb paylaşmağınız mümkündür. Bura qədər izləyənlər üçün açıqlamadakı linkdən endirilmiş şəkildə Zika Analytics əldə edə bilərsiniz. Üstəlik oradakı qrupa, yəni bizim e-ticarət qrupumuza daxil olaraq bu axşam paylaşacağım 5 məhsulu görə bilərsiniz. Hələlik sözünüzə yaxşı baxın, digər videolarda görüşmək ümidi ilə. Thank you.